Fikrimi gül cəmallı nazlı cana cəlb edərəm. Dodağı gönçə dili bal olana cəlb edərəm. Tərbiyə olmalı əla atadan həm anadan. Yüz il bu tövr ilə azad qalana cəlb edərəm. Özünə diqqəti layiq ola şəhzadələrə. Gətirib zərbi məsəl cüt cahana cəlb edərəm. Ürəyim olmasa razı yenə mən əql evimə. Onu görməkdən ötürü min bəhanə cəlb edərəm. Onu səyyar eləyib arzuların aləminə. Yaradan bilir bu işdə daha nə cəlb edərəm. Ey gözəl hüsnü ziyalı! Rasimin eşqi budur, ora düşsən səni mən imtihana cəlb edərəm.